Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanın veteran futbolçusu Yaşar Babayev dünyasını dəyişib. Reportun məlumatına görə o 80 yaşında vəfat edib. Qeyd edək ki, Yaşar Babayev 1966-cı ildə Ağqaraların heyətində SSRİ çempionatının bürünc medalını qazanıb. Keçmiş müdafiəçi ittifak çempionatlarında 200 kuboklarında isə 19 görüşdə meydana çıxıb. Babayev 1963-1971-ci illərdə flagmanın formasını geyinib Allah rəhmət eləsin, amin.